yerlə topunu daxil etdi sabah futbolçuları. Aleksey Sayev, Sayevin ötürməsi qapı qarşısında başla zərbə və gol! Gol, gol, gol! Top qapıdadır. Mərkəz xəttin yaxınlığındaydı. Diqqət edin, cərimə meydançasına daxil o qədər də çox futbolçu yoxdur. Yəni bunun standart vəziyyət olduğunu nəzərə alsaq, o qədər də çox futbolçu yoxdur. Bilirik ki, futbolçularına yalnız irəli getməyi bildirindi. Şahjantan Səbail hücumu. Ruslan Acıyev topu özünü saxlaya bildi, ötürməsini etdi. Gol! 1-1! Rəqəbələr Ramazanov hesab bərabərləşir. Bir daha Burak Ruslan'da izləyək. Can Taykasın bloku da işə yaramadı. Və onun axarı elədi ki, indi hər an hesab böyüyə bilər. Və bu an bəlkə gəldi çatdı Kadi və 4-1. Milli çempionatda ilk dəfə fərqlənir. Nəzərə almaq lazım ki, Kadi idi. Və qapçı topu əlində buraxır. Top qapıdalı 1-0. 1-0 Bogomolski. Cənnətovla rəqabətdən qalib ayrılmışdı. Oy oy oy. Düzgün ümumiyyətlə əlini tutmadı və Bogomolski. Ancaq acılı, sərt mübarizə, qayda pozunçusu yoxdur, oynamaq lazımdır. İstikalimi uzaqdan qapıya doğru zərbə və qol! Öksümünən gözəl qollardan biri imza attı düz mərkəz xəttin üzərində. Sürətli əkicim Rafael Utsik. Utsik Qismət Aliyevə aldatdı, keçdi Rafael Utsik. Emil Səfərov ötürmə gözləyir, Utsik hələ ki topladı. Utsikdən mərkəzə doğru ötürmə. Rövlan Muradov zərbə indirə bilər. Rövlan Muradovun zərbəsi. Top geri qayıdır zərbə və oyundan kənar vəziyyət yoxdur. Bayraq qalxmır. Hazır vəziyyətdə idi. İzləyək təkrarı. Utsik təbii ki bu qolun vurmasında onun çox böyük əməyi var. Topu gətirdi bura qədər. Və ofsayt yoxdur, yoxdur. Ofsayt yoxdur. Söhbət gedə bilməz. Zeynli cərimə meydançasına sava ötürməsi Çantaykəz uzaqlaşdırdı. Qaydan top Fuad Bayramovun düşür. Bayramov sağ ayaqla ötürmə cərimə meydançasına və Kamran Quliyevin qolu 2-1. Tərəfdə Kaşuk bomboşdur. Onun istiqamətini ötürmə. Aleksey Kaşuk. Kaşukun ara ötürməsi keçməsə də Mikes və top qapıdadır. Joyless Mikes. Ən az 2 gol vurulur demişdik. Oyundan kənar vəziyyət yoxdur və Joyless Mikes. Rasa Bokal. Abokal, ötürmə, Ülvi çevrildi, baxır kimə, məqsədlə oynadı, məqsəd, cərimə meydançası qapı qarşısında ötürmə başlı, zərbə var və nə baş verir, gol top qalq xətti keçir, Machado, Ramon Machado, 58-ci dəqiqə Qəbələ futbolçuları bola sevinirlər, topu əlində saxlaya bilmədi, baxır, burada sanki götürdü, Amma yavaş-yavaş düşsün yerə top. Havada ikən keçmiş görünür, bəli. Yəni havada ikən